Əziz izləyicilərim, sizə əla bir ev çəkib təqdim edirəm. Bax, fikir verin, hər iki tərəfdən də yolu var. Geniş, iri, deməli yoldur. İstədiyin yerdə qəşəng iri parkovka edə bilərsiniz. 3 otaqdan ibarət olan evdir. 4 tərəfi qoşa daş, yerdən də 6 daş kürsüdə yerləşir. Yerləşmə yeri demişkən, yerləşmə yeri Masazır qəsəbəsinin tam mərkəzi. Əliağa Vali adına olan 1 nömrəli məktəbə tam yaxın bir məsafə, məscidə yaxın bir yerdir. Evimizin üstü paket krişa, altı da, üstü də beton kəmər. Çox möhkəm tikilmiş evdir. Həyətyanı sahəsini bir də sizə təqdim edirəm və keçirəm evimizin iç təqdimatına. Evimiz çox səliqəli evdir. Təxminən 8-in 5-ə iri zalı var. Elə bir toyxana boyda bir zal, fikir verin. Bu iriliyində 3 otaq hələ mələm satışa çıxmır. Yeni təmirdən çıxmış evdir, yaşayış olmayıb evdə, aynasız zalını elə öz həyətindən açılır, göstərirəm və aynaların hər birinin böyründən qoşu daş olduğunu bir daha sizə göstərirəm. Belə deyək də, maddi sübut kimi. Sanitar uşağın aksesuarları qoyulub. Yataq otaqları da kifayət qədər genişdir. Yataq otağında böyründən qoşu daş olduğunu göstərirəm. Və keçək evimizin digər yataq otağına. Bu yataq otağı da digərinə görə daha iridir. Bir daha qoşu daş olduğunu göstərirəm sizə. Qiymət nəzərdə tutulub 56 min manat. Real olarsa yəqin ki, endirimdə olar. Əlavə məlumat üçün elektron nömrəmi qeyd edirəm. Sizin də satış eviniz varsa şəxsən mənə müraciət edə bilərsiniz. Kanala abunə olmağı unutmayın. Zənglərinizi gözləyirəm. Sağ olun.